Yeni Azərbaycan Partiyasının yaranmasının 25 illiyi və Dünya Azərbaycanlılarının Həmrəlik Günü münasibəti ilə Göygöl İctimaiyyəti ekoaksiyaya qatılıb. Rayon mərkəzindəki park və xiyabanlara, eləcə də yol kənarlarına minə yaxın akasiya, şam, çinar və müxtəlif meyvə ağacları əkilib, yaşıllıqlara aqrotexniki qulluq göstərilib, suvarılması təmin edilib. Aksiya çərçivəsində ərazidə təmizlik işləri aparılıb, bitkilər alaq otlarından təmizlənib. Cari ilin geridə qalan dövrü ərzində rayonun müxtəlif ərazilərinə 18 minə qədər Eldar şamı və iqlim şəraitinə uyğun gələn digər ağaclar əkilib. Əhalimiz çox yüksək səviyyədə, böyük ruh yüksəkliyi ilə bu təşəbbüsünə qoşuluqlar. Çünki bu elə bir təşəbbüsdür ki, bu şəhərimizin gözəlliyi və eyni zamanda şəhərimizin gələcəyi üçün nəzərdə tutulan bir tədbirdir. Ona görə rayon ictimaiyyət hamısı, istər partiya fəalları, istər rayon ictimaiyyət fəalları hamısı bu tədbirdə çox ürəklə iştirak edirlər.